Tədbir iştirakçıları, bu günləri Bərdə rayonunda tanınmış gitara çalan, Azərbaycanın fəxri üzvü olan Rafiq müəllimi biz Üzeyir Hacıbəyov medalı ilə təltif edirik. Mən sizi təbrik edirəm. Çox sağ olun. Bu sizə şəhadətnamənizdir. Dövlət Əqli Mülkiyyət Agentliyinin şəhadətnaməsi. Çox sağ olun. Bu təşkilatın verdiyi vəsiqədir. Medalın haqqında verilən vəsiqədir. Bu Çox sağ olun. təşkilatın verdiyi şəhadətnamədir. Bu Çox sağ olun. medalın şəhadətnaməsidir. Medalı isə yəqin ki, sizə sizin qardaşınız oğlu özü təltif edir. Uğurlar. Təbrik edirəm. Çox sağ olun. Öz minnətdarlığımı bildirirəm bütün gələn qrupumuza, çəkiliş qrupuna, bütün Firuz müəllim başda olmaqla bütün kollektivimizə minnətdarlığımı bildirirəm. Çox sağ olun, diqqətinizə görə ki, məni qiymətləndirmisiniz, devlətimə, xalqıma hamısına minnətdarlığımı bildirirəm.